Bu videoda etmek istediğim D bucağının ölçüsünü tapa bilməkdir. Və hər zamanki kimi videonu saxlayın və özünüz həll etməyə çalışın. Mən sizə kiçik bir kömək edəcəm. Bu videoda çevrə daxilindəki bucağın kəsdiyi qövsün ölçüsü ilə əlaqəsini araşdıracaq. Belə düşünək, gəlin bir qədər üstündə işləyək. Biz bu haqda nə bilirik? D bucağı qövsü kəsir. O, indi mənim bənövşəyi ilə rəngləyəcəyim qövsü kəsir. Yəni, bu qövsü kəsir. Biz qövsün ölçüsünü hələlik bilmirik. Əgər bizim indi rənglədiyimiz qövsün ölçüsünü bilsək, onda D bucağının onun ölçüsünün yarısı olacağını bilərdik. Çünki çevrə daxilindəki bucağın ölçüsü onun kəsdiyi qövsün yarısına bərabərdir. Bunu dəfələrlə görmüşük. Əgər bu qövsün ölçüsünü bilsək, onda D bucağının da ölçüsünü tapa bilərik. Amma qövsün ölçüsünü bilmirik. Ancaq başqa bir qövsün ölçüsünü bilirik. Biz çevrəni tamamlayan qövsün ölçüsünü bilirik. Biz bu qövsün ölçüsünü bilirik. Siz burada bu ölçünü necə bildiyimizi soruşa bilərsiniz. Burada mavi ilə rənglədiyim qövsün ölçüsünü bilməyimizin səbəbi onu kəsən daxili bucağın ölçüsünün 45 dərəcə olmasıdır. O 45 dərəcəlik bucaqdır. Onda buradakı 90 dərəcəlik qövsüdür. Bu qövsün ölçüsü 90 dərəcədir. Bunun qövsün ölçüsü olduğunu deyə bilərsiniz. Və el qövsünün ölçüsü. Və elin ölçüsü 90 dərəcədir. O, onu kəsən daxili bucaqdan 2 dəfə böyükdür. Bu, niyə işinizə yarayır? Əgər çevrənin ətrafında dolaşsanız, onda 360 dərəcə alarsınız. Burada fikir verdiyimiz bənövşəyi qövsün ölçüsünü tapa bilsək, onda D bucağın ölçüsünü tapa bilərik. Üzərinə V el qövsünü gəldikdə, cəmi 360 dərəcə alınır. Gəlin onu yazaq. Qövsün ölçüsünə gəlin baxaq və o, buradakı böyük qövs olacaq. Bu, LIV-dir. LIV qövsünün ölçüsü üstə gəl və L qövsünün ölçüsü. Üstə gəl və L qövsünün ölçüsü. Üstə gəl burada gördüyünüz ölçü. O, 360 dərəcəyə bərabər olacaq. Bəli, 360 dərəcəyə. Biz artıq onun 90 dərəcə olduğunu bilirik. Biz və L-in ölçüsünün 90 dərəcə olduğunu bilirik. Əgər hər iki tərəfdən 90 dərəcə çıxsaq, siz buradakı qövsün böyük ölçüsünü alarsınız. LIV qövsünün ölçüsü 270 dərəcəyə bərabər olacaq. Mən sadəcə 360-ı götürdüm, çevrənin ətrafında getdim, 90 dərəcəni çıxdım və 270 dərəcə qaldı. Gəlin onu yazaq. Bu, buradakı bənövşəyi qövsün ölçüsüdür, yəni 270 dərəcədir. İndi biz D bucağın ölçüsünü tapa bilərik. Bu bucaq qövsü kəsir. Deməli, onun ölçüsü qövsün yarısı olacaq. Bucaqların ölçüləri yarısı qədər olacaq. 270-in yarısı 135 dərəcə edir və budur. Siz maraqlı bir şey diqqət edə bilərsiniz. Əgər 135-in üzərinə 45 gəlsəniz, onda 180 alınır. Belə görünür ki, çevrə daxilindəki 4 bucaqlının bucaqları qonşu bucaqlar kimi görünür. Maraqlı sual budur ki, onlar hər zaman qonşu olacaq. Əgər çevrə daxilində 4 bucaqlınız varsa, 4 bucaqlının hər təpə nöqtəsi çevrə üzərində olacaq. 4 bucaqlının qarşı bucaqları hər zaman qonşudur, onların cəmi hər zaman 180 dərəcəyə bərabərdir. Mən sizi bunun haqqında düşünməyə və hətta onu ispat etməyə dəvət edirəm və ona deyə bilərəm ki, ispatı bizim burada etdiyimizə çox yaxındır. Bunu ispat etmək üçün daha çox işləyən ədədlərlə etməlisiniz. Məsələn, 45 dərəcə yazmağın əvəzinə x yazın və daha sonra ispat edin ki, buradakı 180 çox x-ə bərabərdir. Mən sizi bunu tək etməyə dəvət edirəm, amma bunu ayrı video çəkəcəm. Beləcə, siz onlar arasındakı oxşarlığı tapa bilərsiniz.